devam etti. Ben Amir Bey'den önce danışsam da bildirim ki adam filmini çekene kadar adamlıqdan çıkmıştık. Adamlıqdan çıkmıştık. Çünkü soyuq şəraitdə işlədik. Qışı qışda çektik. İnşallah tamaşaçılarımız beğenirler. Azerbaycan filmine bir gram da olsa xeyrimir deyəcəksə nə mutlu bizə. Çok əziyyətli film olub. Həqiqətən də ümid edirəm ki dəyərləndiriləcəyik. Hər şey yaxşı olacaq inşallah. Bütün kollektivi təbrik edirik. İnşallah uğurlu kino olar. Tamaşaçıların öhdəsinə bıraxırıq. Rəylərinizi dəyərsiniz. Bizə öpürük sizi. Hər vaxtınız xeyir. Filmin rejissoru, senaristi və quruluşçu rəssamı. Sizi təbrik edirik bu film münasibəti ilə. Bilmək istəyirik, adam obrazını canlandırmaq necədir? Çox sağ olun, bir daha xoş gəlmişsiniz. Adam obrazını canlandırmaq, demək, adi obrazlar demək asan gəlir. Amma bu obrazda çox əsəb olmalıdır, stres olmalıdır. Yəni bu oyunu demək adi oyun kimi oynasan heç cür alınmaz. Bu içdən gəlməlidir. Düzdür, yəni daxilimizdə elə bir manyaklıq yoxdur. Yəni simamızda hər kəs baxanda deyirlər, heç manyak oxşamırsan. Amma obraza girəndə hər kəs qorxur. İnşallah ki, düşünürəm, yəni uğurlu alınıb, bacardığımızı eləmişik. Bu bizim belə deyək, ilk filmimiz olsa da, mən bunu bir, yəni bu sənət üçün, birinci sinifə getmək üçün bir vəsiqə kimi, yəni özümdə hesab edirəm ki, bir vəsiqədir. İnşallah ki, yəni daha uğurlu olar, daha da gözəl olar. Qarşıda bizim gözəl layihələrimiz var, gözəl inşallah filmlərimiz olacaq. Yəni biz bu film tutsa da, tutmasa da biz yeni-yeni layihələr üzərində işləməyə hazırıq. Bir də sizə bir sual verim, orada qorxulu daxma var, onu harada çəkmişsiniz? O daxma, bir il o daxmanı axtarmışıq. Bir il axtardım, yəni axır ki, bir ildən sonra öz vətənimizdə Gədəbəy rayonunun gözəl Dilbər Gülşəsi olan Gədəbəy rayonunda Novi İvanovka kəndini qutaracağında meşəyətdə tapışıq. Yəni atılmış bir daxmadır. Həqiqətən o daxma elə ilk öncə gedəndə çox vahiməli bir daxmadır. Çox cəlb elədi. Yəni ssenarini yazanda da zaten elə bir yəni daxma görmüşdür. Axırıncı işlərinizdən olsun inşallah. Çox sağ olun, minnətdaram. Onu da qeyd edirəm ki, yəni bu ssenarini mən tək yazmamışam. Mən bir dostum var, Sadiq Nasirov. Onunla bir yerdə yazmışıq. Yəni yazdıqca hər yəni səhnəni gözümüzün qabağında canlandırmışıq.